Sən döyüş saxlarda 70 cm-dən bir əkdir. Nəyə görə? Çünki bunu kombaynla içəndə Gəl, hala biləsən. Qardalı içən kombaynla istifadə olunur. Qardalı yığan kombaynla. Öz yaxşı çək, yaxınla çək. Və onun zərgə arası 70 cm-dən birdir. O içən aparatları 70 cm-dən bir yerə çək. Ancaq biz bunu burada bundan çilik almaq məqsədilə əkirik ki, biz bunu özündən toxumluq kimi istifadə edəcəyik, yəni bunu özünü yetişdirəcəyik. Ona görə 70 cm çox kiçik bir kiçikdir. Ona görə onun arası, zərgə arası 1-21-40 eləyəcəyik, içində rahat hərəkət edə bilək. Yetişmişləri vaxtında kəsməkdən ötəri böyük sahələr köçəndir. Böyük sahəyə köçəndir, bunu mütləq 70 cm çəkəcəyik. Biz burada bunu 70 eləməyəcəyik. Bu, bunun birinci deməli əkin sistemi. Bitki ilə bitki arası da bitkinin sonundan bir Təxminən 25-30 buraxıb, növbətçisini qoyuruq, tutmaqda. Sonra gəldik torpağın xüsusiyyətlərlə. Qış mövsümündə mənfi temperatur olan torpaqlarda mütləq bunu dərin basdırmaq lazımdır. Sonra dərin basdırmaq lazımdır. Dərin basdırmaq lazımdır, nə qədər bilsə sandım? 25-30 cm, nəyə görə? Öfdə ehtiyac yoxdur, niyə ehtiyac yoxdur? Burada maroz yoxdur. Tamam. Olmayacaq. Bak, onun kökünü biz yığırıq qışda. O kök qalır torpağın altında çöldəki Mənfi temperatur bunun kökünü dondurur. Topağın altında moroz olur, bıraxır mənə yer məsafədə. Burada bizə ehtiyac yoxdur bunun o qədər dərindən basdırır. Siz hazır mən bir basdırır. Bax, elə-belə məhz edir. Şırın turbasında cəzələyəcək, biz onun 5 cm məhz edir. Əgər moroz olarsa, görsək ki, moroz olacaqdır, bunun güllərini doldurmaq lazımdır. Havanın temperaturunu izləmək lazımdır. Əgər moroz gözlənirsə, onun dibini dolduracaq ki, o deməli şeydən Belə ki, burada tam maroz söhbəti ola bilməz. Nəyə görə? Söhbət axsanadan gəlir. Farik nəyə görə? Biz onun istilik verməkdən istəyirik. Maroz olacaqsa bu farik nəyə çirik? Yəni, bunu o qədər dərinə əkib torpaq enerjisi itirməyə, torpağa dərinə əkib. Alarmalım, bunu bu gün əkdik. Allahın izni ilə, indi mən də dua oxuyacağım əkəri. Bu gün əkdikdən sonra Allahın izni ilə, biz neçə aydan sonra... Temperatur olsa bir aya, bir əkdik bu gün süsəklər qalxır. Neçə aydan sonra biz toxum alacaq. 100 gündə hazır toxum olur. Bir toxum verir. Bəli, çox belə olur, belə olur. Gözəl. Əgər istədiyimiz temperatur. Sonra gəldik bu bitkinin özünə. Bax, bitkini açırıq burasını. Gəlin, bax. Onu, yox, bunu açıbildim. Onu açıb. Kamera, görsən. Gözlər budur, bax. Bu da bir göz, pöhrə verir burada, düz göz. Bax, burada nöqtələr var, o çağın olmasın gözünə. Bu nöqtələr də kök hüceyrələrdir. Bu da, bu da, bax, bu da. Bunlar kök sərəf. Sonra, bunu, bax, belə elədik. Bunu, bir sualda. Bunu əkəndə, bunu sökürük, sökürük. Söksəyiz, onlar söhməyəcək. Hansı məsələ? Söhmək, o şərtini sökək ki, böhrəni qırmayacaq. Yox, onda qırabilək, onda eləcək. Bax, belə eləsib bəs edir. Yox, onda eləcək. Bunu ayı çəkək, baxın, bu qulaq asın. Bax, görsən, böhrə biri buradan verir. Baxın, çəmsin hələ. Biri buradan verir, biri bunun qarşı tərəfindən verir. Bunun əkəndə belə əhmək olmaz, belə əhməliyik. Çünki böhrə, belə eləsək, bu böhrən bir altta qalacaq, üstə Sonra bunun uzunluğu var, ne? Evet. Bunun uzunluğu. Evet. Uzunluğu buna bak. 1, 2, 3, 4, 5 burnu. 5 burnu. Yani bunu ayrıca fütör geçir. Ben Türkiye'de bunu geçirdiğimde 4'ten 2 burnundan bir vera kesin şeyler var. En yakışı, demeli ekmek verir. 3 burnundan yukarı. Ne kadar burnundan kalsın olsa o biyolojik kalıntı almıyor. Bu açıldı ama. Ha? Bu açıldı. Hanım bunun şeyi kötü aldı. Ha, bu dakika. Tekerenliğine de aldım. Evet. Ha, hiç, niye için? Şunu çekmek Yok. Buraları açtıracağım abi. Tezlerle buraları. Ha, hiç ne oldu. Bunu da var. Bu bir tanesini size göstereyim. Bir tane bir. Ha, indi